Aydın Xan Əbilov Azərbaycan xalqını təhqir elədi və hələ üzr də istəməyib. Amma ona killerdən Mehriban Əliyevanın killerindən dəstək gəldi. Kimdir bu killer? İsmail Zalov. Bəli. Nə dedi? Dedi, mən o insanı dəstəkləyirəm. İndi isə sizə həmən bu Zalovun bir video çarxı var. Onu izləyin. Təkrar biz söhbət eləyəcəyik. Buyuraq izləyək. Salam əziz dostlarımız, əziz həmkarlarım, axşamın xeyir olsun. Mən dostum Aydınxan Əbilovun, kulturoloqun, yazıçının, dostumuzun çıxışını tam dəqiqliklə izlədim, tam doğru vurğulayım ki, bəzi valideynlər var ki, uşaqlarını 5-6 uşaq doğur, dünyaya gətirir. Heç ona diqqət göstərmir. Heç valideyn diqqəti göstərilmir. Hətta ana qayğısı da göstərilmir. Dərhal dövlətin üzərinə atılır o uşağı. Ki dövlət baxsın, dövlət buna qayğı göstərsin, plan eləsin. Axı dövlət nə üçün uşağı dünyaya gətirmisənsə, ay valideyn, ay ana, bu dövlətin üzərinə düşməli deyil. Sən ana qayğısını göstərməlisən və ondan sonra sənin nəsə problemlərin varsa da, dövlət sənə dəstək ola bilər. Sənin körpəvə, sənin uşaqlar var. Sizə inandırım ki, bizdə uşaq komitələri var ki, yüksək səviyyədə uşaqların hüquqları qorunur. Gözəl qayğı göstərilir. Ancaq uşaq dünyaya gətirirlər. Üzr istəyirəm, o uşağı atırlar zibilxanaya. Zibilxanaya atırlar, küçəyə atırlar. İstəmirlər uşağı. Ancaq uşaq pulu tələb edirlər. Dövlətdən uşaq pulu tələb edirlər. Biz bugün, bilirsiniz nətərdir? Biz vətəndaş, Azərbaycan Respublikasının vətəndaşıyıqsa, Azərbaycan dövlətində dünyaya gəlmiş isə, böyümüş isə, mən sizi inandırım ki, ölənə qədər vətənə, dövlətə sadiq olmaq lazımdır. Təməmnansız xidmət etməlisən. Dövlətdən nəsə uymalı deyilsən ki, mən bu dövlətdən nəsə alım. Biz dövlətə nə etmişik? Biz vətəndaş kimi, nə olsun, hər bir vətəndaşın borcudur vətənini qorumağa. Gedirlər, qazi olurlar, vətən yolunda qazi olursan, ancaq gəlib, sonra isə o tələblərini dövlətdən istəyirsən, o düz deyir. Dövlət səni bilir ki, sən nə etmirsən, sən nələr etmirsən, sən nə etmirsənsə, dövlət sənin onun qarşısında qiymətini verəcək, sənə vətəndaş olaraq sənə qayğı göstərəcək. Bəli, təbii ki, Azərbaycan dövlətimiz hüquq dövlətdir. Azərbaycan dövlətində demokratiya var. Azərbaycan dövləti bugün dövlətdir. Bilin, biz hüquq dövlətiyik. Bizləri kimlərsə, təhqir edirlərsə, hədə qorxular gəlirlərsə, qanun çərçivəsində o insanlar dırnaq arasında olan o xaricə qaçaraq Azərbaycan dövlətini, gündəliyini, inkişafını həzm edə bilməyənlər erməni lobbistləri, erməni tərəfindən maliyyələşərək Azərbaycan dövlətinin üzərinə YouTube vasitələri ilə, sosial vasitələrlə hücumlar edərək, təqib etməklə onlar qanun çərçivəsində tezliklə, buna tam əminəm və sizlər də əmin olun ki, qanun çərçivəsində həll olunacaq. Nə istəyirlər? Bilirsiniz nətədir? Biz hər bir şeydən narazı qalırıq ki, biz bunu istəyirik, onu istəyirik. Biz vətəndaş nə etdik bu dövlətə? Nə etmişik? Bizim vətəndaş borcumuzdur. Bizim hüququmuzdur. Biz vətənimizə, dövlətimizə, dövlətçiliyimizə xidmət etmək. Ondan sonra dövlət özü bilir ki, kim nə işlə məşğuldur. Şükürlər olsun ki, Azərbaycan dövləti hüquq
dövlətdir və hüquq mühafizə orqanlarının hər bir əməkdaşı vətəndaşına yüksək səviyyədə xidmət edir. Bunu anlayın, bilin. Sağlıqla qalın, əziz dostlarımız, sizlərlə mən bölüşdüm fikirlərimi. Bu Mehriban Əliyevanın killeri deyir ki, biz qayda qanunları pozuruq, biz dövlətə şər atırıq, biz erməni lobbisindən maliyyələşirik. İndi mən bu Zalovun bütün uydurmalarına cavab vermək istəyirəm. Əziz izləyicilər, bunlar deyirlər ki, ermənilərdən maliyyələşirik. Niyə bir dənə sübut, dəlil bu vaxta kimi ortaya qoymayıblar? Bu vaxta kimi bir dənə blogerin ermənilərdən ya da hansısa başqa bir təşkilatlardan pul aldığını ortaya qoymayıblar. Hansı məhkəmə sistemindən danışırsan, Zalov? Hə? Quldur məhkəmə sistemindən mi danışırsan? Hansı ki insanları pulla şərliyirlər, narkotiklə şərliyirlər? İçəri atırlar, içəridə işgəncələr verirlər. Hansılardan danışırsınız? Ya da hansı qazilərdən danışırsınız? Deyirsiniz ki, qazilər bilmirlər haqlarını tələb eləməsinlər. Niyə? Nə üçün? Bu vətən uğrunda sən mi gedib döyüşdün? Xeyr. Sən mi gedib can qoydun Qarabağda? Xeyr. Kasıb balaları, qeyrətli oğullar. Hansı ki, vətənini təmənnasız sevən oğullar gedib canlarını qoydular orada, qazı oldular, şəhid oldular. Qanları ilə, qanları bahasına o torpaqları azad elədilər. Amma sənin xain prezidentin, Azərbaycan xalqının düşməni İlham Əliyev neynir bünlər qazilərə? Niyə qazilər müalicə olunmur, Zalov? Ha? Ay Mehriban Əliyevanın killeri. Ay adam baş kəsən. Tanımırıq səni, sən kimsən? Ha? İzləyicilər tanımırsa mən tanış edeyim izləyicilərdən. Hal-hazırda əziz izləyicilər, bax bu Zalovun sizə görüntülərini təqdim edirəm. Baxın görün ki, bax bu Zalov Mehriban Əliyeva ilə İlham Əliyevlə şəkil çəkdirir. Bunu Instagramda yayır. Ondan sonra Leyla Əliyeva ilə, Leyla Əliyevanın nə bilim bu yanında fırlanan bu ağbaşla, nə bilim bu insan, yəni hakimiyyətin bir nömrəli killeridir. Ruslara xidmət eləyir. Baxın, mən faktla danışıram. Bu Zalov deyir ki, Azərbaycan vətəndaşı dövlətdən heç nə istəməməlidir. Azərbaycan körpəsi dövlətdən heç nə istəməməlidir. Azərbaycan anası dövlətdən heç nə istəməməlidir. Niyə? İlham Əliyev büdcəni dağıda bilər? Xeyr. Leyla Əliyeva dağıda bilər? Ya Mehriban, Arzu, Balaca Heydər dağıda bilər büdcəni? Xeyr. Heç kim onlara icazə vermir. Bəs siz deyirsiniz ki, bəs Azərbaycan demokratik dövlətdir. Heç özünüzü külmək tutur burada. Azərbaycanda demokratiyanın tı hərfi belə yoxdur. Kimi aldadırsınız? Zalov, kimi aldadırsan sən? Sən bilər Azərbaycan xalqına nifrət edən bir insansan. Hansı dövlətdən, hansı dövlətçilikdən, hansı polisdən danışırsan? Hansı hüquq mühafizə orqanlarından, ali məhkəmədən danışırsan? Bilər polis, bir dənə get dananı sat, get polisə düzəl. Bunu hamı bilir, bütün Azərbaycanda bilir ki, polis şəffaf iş görmür, polis insanlarımızı şərliyir, həbsə atır, pul müqabilində nə istəyirsən polisdə var. Mən yalan danışıram. Ya digər blogerlər böhtan atır Azərbaycana. Hə? Mən Azərbaycanımı sevirəm, sadəcə sizləri sevmirəm. Nəyə görə sevmirəm? Çünki sizlər xainsiniz, sizlər Azərbaycan xalqının düşmənlərisiniz, sizlər Azərbaycan xalqını məhvə düçar eləyirsiniz, sizlər Azərbaycan körpəsinin haqlarına girmişsiniz, sizlər Azərbaycan xanımlarının hüquqlarını əlindən almışsınız, Azərbaycanda qadın azadlığını pozmuşsunuz, media azadlığını pozmuşsunuz, siyasi məhbuslar var Azərbaycanda, Azərbaycanda şəhidlərin ruhuna təhqirlər söyləmişsiniz, sizlər Azərbaycanda qazilərin haqqına girmişsiniz. Siz
pensiya həddini həqiqətən də pozmuşsunuz. Mən yalan danışıram məgər. Bunlar Azərbaycanda baş vermir. Nə özü qoymuşsan orada klonluğa, Aydın Xan Əbilova dəstək verirsən, mənim dostum. Bunu sən deyirsən, hansı ki prezidentin dırnaq içində Mehriban Əliyevanın yanında şəkil çəkdirirsən. Bu nə deməkdir, əziz dostlar? Bu o deməkdir ki, bu bünləri İlham Əliyevin dilindən danışır. Mehriban Əliyevanın dilindən danışır. Mən yalan danışmıram. Onun öz videosudur, sizlərə təqdim elədim. Sizlərdən bünləri qiymət verməkdir, əziz Azərbaycanlılar. Bunlar əsli, nəsli, kökü, soyu bilinməyən şəxslərdir. Bünlər gəliblər Azərbaycan xalqına qan tutdurmağa. Deyir, biri çıxıb Azərbaycan xalqına çox üzr istəyirəm. Uzanqulaq deyir, mən video çəkirəm. Onu Vilayət Eyvazov çatdırmır ki, ay bala, get xalqdan üzr istə. Çıxır, bünləri zalım ona dəstək verir. Sabah başqa bir deputat ona dəstək verəcək. Çünki İlham Əliyevin deputatlarıdır. Əziz Azərbaycan, sən nə qədər öz haqqını tələb eləməyəcəksən, meydanlara çıxmayacaqsan, bax bu zalım kimlər, bu killerlər, Mehriban Əliyevanın killeri Babələnçinə Azərbaycan xalqınla danışmağa davam eləyəcək. Bilirsiniz niyə? Çünki bunlar bilirlər ki, bunların axırı nə ola bilər. Zalo, sən bilirsən sənin axırın nə olacaq. Bunu gözəl bilirsən. İnşallah, inşallah. Biz Azərbaycanda görüşəcək. Dünyanın hansı nöqtəsinə qaçırsan qaç. Hansı nöqtəsinə qaçırsan qaç. Sən Azərbaycanda törətdiyin cinayətlərə görə məsuliyyət daşıyacaqsan mütləq. Mütləq. Çünki sən bir nömrəli killer olmuşsan bu hakimiyyətin. Sən kimi lazımdır öldürməyə yaxşı bilirsən. Sən bilirlər Azərbaycan xalqının mərd oğlu Elvin İsayevi şəxsən sən Kiyevdən Azərbaycana gətirmişsən. Sən ki deyirsən, blogerlər, ya xaricdə oturanlar, söyüş söyənlər, nə bilim Azərbaycan xalqına, biz Azərbaycan xalqına söyüş söyməmişik. Azərbaycan dövlətinə, nə bilim, söyüş söyənlər, məhkəmə cavab verəcəklər. Çağır, qalxız məhkəmələri. Qalxız məhkəmələri, mən də sənə, Almaniyadan sənə sübut edeyim ki, siz oğrusunuz, cinayətkarsınız, banditsiniz, Azərbaycanda demokratiya yoxdur, bunu bütün dünya bilir. Sən kimi güldürürsən? Bütün dünya sizə gülür ki, əkşi, Azərbaycanda demokratiya yoxdur. Azərbaycanın milyardlarını Avropaya daşımaqla deyil. Qara ekranı Avropada deputatlara dizdirmək deyil. Avropada gəlib Avropa parlamentində deputat almaq deyil. Bunun hamısının zibillərinin üstü açılır. Kimə güldürürsünüz özünüzü? Siz nə qədər yalancı, iftiracı insanlarsınız? Siz bugünləri Azərbaycan xalqını təhqir edən bir insanı, insan da demək olmaz, məxluqu müdafiəsinə çıxmışsınız. Dırnaq içində müdafiə edirsən. Amma özün də bilirsən ki, o səhvdir. Və sən əgər əlində neyin ki, ya sənin, bütün sənin bu prezidentin, Mehribanın əlində bir fakt belə olsa ki, blogerlər kimdənsə maliyyələşir, hansısa ermənilərdən maliyyələşir, bütün xalqı onu car eləyərsiniz. Əlinizdə faktınız yoxdur. Bizi heç kim maliyyələşdirmir, bizə heç kimin pulu da lazım deyil. Bizə heç kimin pulu lazım deyil, biz gözü toxa insanlarıq. Biz əqidəmizi pula satmırıq. Sizsiniz əqidənizi pula, şana, şöhrətə, vəzifəyə görə satan. Biz xalqımız üçün çıxmışıq meydana və xalqımızı, o azadlığı, o demokratiyanı gətirəcəyi sözün əsl mənasında və xalq görəcək ki, demokratiya nədir? Xalq görəcək ki, necə yaşamalıdır Azərbaycan xalqı? Neftdən, qazdan gələn gəlirdən xalqa pay düşməlidir. O demək deyir ki, İlham Əliyevin, Mehriban Əliyevanın, onun yan yörəsinin, deputatların, nazirlərin, icra başçılarının ancaq cibid olmalıdır. Bəs bu xalq? Neft kimindir, qaz kimindir, xalqın deyil. Yoxsa Murad kimi təlxəyləri çıxardırsınız ki, neft ancaq dövlətindir, yəni ki, İlham Əliyevindir. Niyə? İlham Əliyev hardan gətirib? Atası gör-bagör Heydər Əliyev gətirib onu Azərbaycana. Özünüz qiymət verdiniz dostlar videoya. Yəni bu adam
həqiqətən də Azərbaycan xalqını söyənə dəstək verir. Və bildirir ki, insanlar 5-6 qarın dünyaya uşaq gətirəndə və onu atırlar çölə. Sənin dövlətin yaxşı dövlət olsaydı, gör hardan vururam ha, sənin dövlətin yaxşı dövlət olsaydı, heç vaxt imkan verməzdi ki, Azərbaycan xanımı öz uşağını çölə qoysun. Öz uşağını, nətər deyim, zibilxanaya atsın. Əgər sənin dövlətin dövlət olsaydı. Sənin dövlətin, əgər yaxşı dövlət olsaydı, bugünləri Avropada, dünyada nə qədər mühacir var, Rusiyada qardaşlarımız əlləri doğbura-vura evlərinə, analarına, bacılarına, həyat yoldaşlarına, uşaqlarına çörək pulu göndərir Azərbaycana. Sənin dövlətin yaxşı dövlət olsaydı, elə eləyərdi ki, Azərbaycandan bir dənə vətəndaş kənara çıxmazdı. Şəraiti qurardınız Azərbaycanda, korrupsiyanın kökünü kəsərdiniz, azad media, demokratiya yaradardınız Azərbaycanda, zavodlar, fabriklər açardınız, hər işləyən insanı evlə təmin eləyərdiniz, gənclərimizə dəstək verərdiniz, gənc ailələrə ev, maşın, pul dəstək verərdiniz, bu insanlar da ruhlanardılar, doğulan körpələrə yaxşı bir məbləğ verərdiniz, nəslimizi artırardınız. Deyərdim, hə. Axı, siz bunların heç birini eləməmsiniz. Siz Azərbaycan xalqını yiyib talamaqdan başqa nə gördünüz, nə elədiniz? Azərbaycanı əzdiniz, xalqı tapdaladınız. Milli mentalitetimizi ayaq altına attınız. Qızlarımızı fahişəxanalara yaxşılarından yaraq. Oğlanlarımızın yaxşılarından yaraq. Bəzilərini oğraşdığa, yaxşı qardaşlarımızı patıya 30-duran bu hakimiyyət deyilmi? Dindarlarımızı həbsxanlığa atan bu hakimiyyət deyilmi? Nə demokratiya, nə qanun, nə qayda var mı Azərbaycanda? Göstər, göstər, çıxardın siyasi məhbusları Azərbaycandan, azad eləyin. Bütün məhbusları azad eləyin Azərbaycan türmələrindən. Necə olur? Bir dənə zajqalka oğruyana 4 il, 5 il verirsiniz. Azərbaycan büdcəsini talayana 3 il, 3 ildən sonra da azad eləyirsiniz. Həmən milyonlar da, milyardlar da onda qalır. Niyə? Nə üçün? Bu, harda oldu haqq, harda oldu ədalət? Zajqalka oğruyan da geçsin 3 il iş alsın, 4 il iş alsın. Milyon oğruyan da, çünki siz özünüz bilirsiniz ki, o milyon oğruyanlar hamısı sizin paxırlarınızı bilir. Hamısı sizin zibillərinizi bilir. Əgər namusun, qeyrətin varsa, yoxdur. Onu %100 əminəm. Çıx bəylər Eyübovun qardaşı oğlu. 4 milyon yarımlıq saat alıb bırır qoluna. Çıx ondan danış. Çıx Rövnəqo Abdullayevın 2 milyonluq oğluna aldığı saatdan danış. İspaniyada qapazı vurdular aldılar əlindən. Niyə? Məgər bunu xalq bilmir. Məgər sizə şər atırıq. Böhtan atırıq sizə. Bunlar hamısı faktdir. Gedib məhkəməyə nə deyəcəksən? Bunları ermənilərə işləyir. Təhqir eləyir. Əcəb eləyirəm, təhqir eləyirəm. Zor eləyirəm. Çıxın hakimiyyətdən rədd olun, gedin. Mən də təhqir eləməyim. Gedin. Gedin bütün məhkəmələrə verin. Siz adi insan deyilsiniz. Siz dövləti bugünləri idarə eləyən insanlarsınız və təhqir olunmağı da bilməlisiniz. Avropada necədir? Əgər sən hansısa vəzifə sahibisənsə, sən təhqir olunmalısan. Və bu keçərlidir. Gedin, təqdim eləyin sənədlərinizi. Biz də gələk məhkəməyə, sizin xalqdan oğurladığınız milyonları, milyardları çıxardaq təqdim eləyək. Bütün dünyanın jurnalistlərini də tökək. Çıxardaq, görək kim çıxacaq düz məhkəmədə. Gəlin də, neçə ildir deyirsiniz, verəcəyik, verəcəyik, verəcəyik. Sokar verdi bizim məhkəməyə, nə əldə elədi ki? Hə? Nə əldə elədi? Dedilər, hə, bağla bu söhbəti, dava, ya Allah. Get ver məhkəməyə. Bak, bu videonu da götür, geniş. Dedilər, Orxan ağay məni killer deyir. Mən də gəlim sənə deyim ki, sən kimləri orada məhv edirsən? Kimləri Azərbaycana gətirmirsən?
kimləri susdurursan. Sən elə bilirsən bizim əlimizdə faktlar yoxdur. Əziz Azərbaycanlılar, bu rejim Azərbaycan xalqının düşmənidir. Bu videonu izləyənlər, bəyənənlər like eləyin, bəyənməyənlər dislike eləyin. Minnətdaram sizə, sizinlə mən Orxan Ağayev idi. Hüseyin TV-də qalın. Sağ olun, salamat qalın.